Salam klubumuzun izleyicileri. Sizlere bu günleri idmanda kuvalt aleti hakkında məlumat vermek istedim. Faydaları var edə. Məşqçilərin ve idmançıların çok istifadə edildiği kuvaldın necə vurmaq olar? Onun iki formasını size göstereceğim. Bir təkərin yerdən olan forması, ikinci təkərin isə biraz yuxarı olan formasını göstereceğim ve ne işe yaradıklarını sizlere diyeceğim. Kuvalt çekiye uygun olarak her çeki her çekide var. Yani çekiler ağırlaştıkça ona uygun kuvalttan istifade edebilirsiniz. Birinci istifade edeceğimiz kuvaldın hündür tekere vurmak. Hündür tekerdeki nəticə nədir? Burada esasen barmaqlar bilək çiyin kürək əzələsi daha çox inkişaf edir. İkinci təkərimizdə isə daha çox bel inkişaf edir. İndi isə sizə vurulma formasını göstərəcəm. Və bunu bir əldən devam edə bilərik. Bir əldən də kuvaldı vuranda biraz çatana yaxın sərtləşdirmək lazımdır ki yaxşı nəticə əldə edək. İkinci forması isə kuvaldın yerdən olan təkəri yerdən olan formasını kuvaltla vururuq. Burada isə yenə barmaqlar, bilək, çiyin, kürək və bel əzələsinə daha çox naqruzka düşür. Əzələlərin daha çox inkişaf eləməsinə səbəb olur. Burada da bir əl və iki əldən istifadə eləmək mümkündür. Bir əllə də vurarkən çatana yaxın sərtləşdirmək lazım zərbəni ki, yaxşı nəticə əldə edək. Hər iki əldə də vuranda zərbə təkərə çatdığı zaman sərtləşdirmək lazımdır. Və yaxşı nəticə əldə eləmək istəyiriksə, düzgün qaydada istifadə eləməliyik. Bizim səhifəmizi, YouTube kanalımızı izləməyə davam edin. Qarşıda gələn videolarımız idman avadanlığı və idman hərəkətləri, idman qidalanması haqqında çəkilişlərimiz olacaq.